təbiətin kiçik bir parçası. Yaşayışımız və sağlamlığımız təbiətə bağlıdır. Lakin bu yaşayışı korlayan ən böyük səbəb insandır. Biz hər bir dəqiqə 1 milyon zibil istehsal edərək ətraf mühiti çirkləndiririk. Bu çirklənmə nəticəsində planetimizdə artıq 7-ci qitə formalaşır. Bu qitə günü-gündən böyüyəcək. Yaşayışımızı və sağlamlığımızı əlimizdən alacaq. Öz həyatın və bizim həyatımız üçün ətrafı çirkləndirmə. Sənin gələcəyin sənin əllərindədir. Unutma, yerə atdığın hər bir zibil bizim həyatımızdan daha bir gün uğurluyur.